Azərbaycanda mobil xidmət sahəsində ilk təşəbbüslərdən biri də Türkiyə şirkətlərinə aiddir. Ona görə də ölkəmizin qardaş ölkə ilə bu sahədə də müqayisəsi qayət normaldır. Axaraz yeni presaza istinadən xəbər verir ki, Türkiyədə bərk gedən nömrə anlayışı yoxdur. Bakıda məşhur olan, ağların fərqlənmə nişanı kimi istifadə etdiyi 211 tipində bir anlayışı hər halda müşahidə etmədik. Güzgülü nömrələrə fantastik qiymət qoyulması və onun üstündə qırğınlar haqda da eşitmədik. İnsanlar qismətlərinə çıxan, istənilən rəqəmlərin konfigurasiyasından ibarət nömrəni həvəslə istifadə edirlər. Əsasən Turkcell, Türk Telekom və Vodafone operatorlarından istifadə edirlər. Bəlkə də başqa məşhur operatorlar var, ancaq ən çox adı hallanan və ofisləri olan xüsusilə bu üçlükdəki ilk iki operatordur. Ən münasib qiymətlər və paketlər Türk Telekomdadır. Turkcell ilə ciddi rəqabət aparır. Turkcell əvvəllər hər yerdə tutması ilə tanındığı üçün qiymətlərini də yüksək edib. Eyni ilə bizdəki kimi. Hazırda Türk Telekomun əhatə dairəsi də rəqibindən qəti geri qalmır. Türk Telekomda yeni nömrənin qiyməti 185 lirədir. Özəl nömrə istəyirsənsə, onda qiymət 240 liraya qalxır. Əgər istədiyin rəqəmlər özəl nömrədə də yoxdursa, onda maksimum 300 liraya güzgülü nömrə əldə edə bilərsən. Güzgülü nömrə Azərbaycanda adət etdiyimiz kimi, əvvəldən sona qədər eyni və ya cüt nömrələrin düzlüşü deyil. Operatorun ilk rəqəmləri özlərinə məxsusdur. Son 4 rəqəmi seçmək imkanın var. Bu seçim adi qaydada da verilir. Yalnız adidə istədiyin çıxmazsa, onda özələ müraciət edə bilərsən. İlk baxışda qiymətlərin Azərbaycandan baha olduğunu düşünə bilərsiniz. Ancaq elə deyil. Seçdiyin nömrəyə bir aylıq paket də daxildir. Paket isə budur. 750 dəqiqə pulsuz danışıq, 750 SMS və 20 GB internet paketi. Türkiyədə aldığın aylıq internet paketi bitib tükənmir. Bütün günü video izlə, ətrafına qoşulmaq üçün şərait yarat və s. Nə istəyirsən et, internet tükənmir. Nədənsə Azərbaycanda mobil operatorların internet paketləri uçur, hətta istifadə etməyəndə. Ancaq internet qoşulu olanda da xərclənir. Paketi götürəndən 6 dəqiqə sonra, istifadə etmədiyin halda, telefonun qapalı olanda belə 1 GB internet yalnız Azərbaycanda yoxa çıxa bilər və bunu operatora izah edə bilməzsən. Üzünə keçəcək ki, yəqin ağır bir zad endirmisən, ona görə də 6 dəqiqəyə paketin bitib. Çox inad etsən, kosmosa pek buraxdığını da boynuna qoya bilərlər. Türkiyə səfər edərkən bir neçə gün qalırsınızsa, roaming xidmətindən istifadə yalnız sizin talanmağınıza səbəb ola bilər. Məsələn, Turkcell-in bacısı 14 günlük, 1 GB interneti roamingdə 20 manata satır. Əmin olun ki, o paket də ənənəvi qaydada uçur. Video açmasan, ağır səhifələrə girməsən, 2 gün zorla görəcək. 3 gün müddətində istifadə edə biləcəyiniz 400 MB internet paketi 12 manat. 100 MB-lıq bir günlük paket 4 manatdır. Paket bitən kimi tarifinizə uyğun hesablanır və balansınız sorulur. Ortalama 4-5 gün səfərdə olarsınızsa, təxminən 50 manat civarında roaming internetə və roaming xidmətə xərcləmiş olacaqsınız. Bu zaman telefon və internetdən doya-doya da istifadə etməyəcəksiniz. Bəs 18 manata yeni nömrə, 750 dəqiqə və bitib tükənməyən 20 GB-a nə deyirsiniz? Paketin aylıq təkrarlanması isə 57 lirədir, təxminən 5 manat 20 qəpik. Bu məbləği ödəməklə ayda yenidən 750 dəqiqə, 750 SMS və 20 GB əldə edə bilərsiniz. Turkcell isə 2 dəfə bahadır. Onun aylıq paketinin yenilənməsi 110 lirə civarındadır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.